Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, müəllimlər, şagirdlər və biologiya sevərləriniz. Biz bu dəfə Dəyər nəşrləri test toplusundan çoxalma ontogenez bölməsinə aid olan 44-dən sonraki testlərin izahlarını verəcəyik. Başlayırıq 44-cü sualla. Deyir dişicik yumurtalığının yumurtacıqlarındakı rüşeym hissələrində mayalanmadan bilavasitə əvvəl cəmi 63 hüceyrə olarsa, mayalanmadan əvvəl spermlər rüşeym hissəsinə daxil olub deyir cümlənin axırında. Spermlər rüşeym hissəsinə daxil olduğu zaman rüşeym hissəsində 9 hüceyrə olur. 5 ədəd 5 ədəd mayalanmada iştirak etməyən hüceyrə, bir dənə mərkəzi hüceyrə, bir dənə yumurta hüceyrə və 2 dənə spermi. Ona görə mən 63-ü bölürəm 9-a. Tapıram 7 dənə rüşeym hissəsi var imiş. 7 dənə rüşeym hissəsi var imiş. Deyir ki, bu yumurtacıqlarda iki qat mayalanma prosesində maksimum neçə erkək qamet iştirak etmişdir? 7 rüşeym hissəsinin hərəsində bir dənə mayalanma gedə bilər. Yəni bir dəfə iki qat mayalanma gedə bilər. Və iki qat mayalanmanın hər birində də 2 dənə sperm iştirak elədiyinə görə 7-ni də vururam 2-yə, cavabım eləyir 14. Yəni 44-cü sualın cavabı olacaq bizdə D bəndi. Devam edirik. 45-ci sualda deyir ki, dişicik yumurtalığının yumurtacıqlarındakı rüşeym hissələrində mayalanmadan bilavasitə əvvəl cəmi 63 hüceyrə olarsa, bu yumurtacıqlarda iki qat mayalanma prosesində maksimum neçə hüceyrə iştirak etmişdir? Yenə spermlər rüşeym hissəsinə daxil olubsa, burada 9 hüceyrə var. 63-ü bölürəm 9-a, 7 dənə rüşeym hissəsi edir. Hər rüşeym hissəsində mayalanmada 4 dənə hüceyrə iştirak eləmiş olacaq. Yumurta hüceyrə, spermi, mərkəzi hüceyrə, digər spermi. Ona görə 7-ni vuracağıq 4-ə, cavabımız olacaq 28. Yəni Y bəndi. 46-cı sualda evkaryot orqanizm hüceyrəsində iki xromatli xromosomları stoplazmada sərbəst halda müşahidə etmək olar. Təbii ki, mitozun metafaza mərhələsində. Çünki profazada nüvə pərdəsi əriyir, xromosomlar sərbəst qalır. Metafazada da burada xromosomlar görünür stoplazmada. Anafazada da sərbəst şəkildə görünür. Amma anafazanın əvvəlində iki xromatli xromosomlar sərbəst görsənmiş olur. Artıq anafazanın sonunda iki xromatli xromosomlar ortadan bölünür, yəni bölünmə vətərləri ilə ayrılır, bir xromatli xromosomlara çevrilir. Ona görə anafazanın sonudur, telofazadır. Bunlarda mümkün deyil. İnterfazanın əvvəlində və sonunda görmək olar, amma bunu nüvənin içərisində bu şəkildə olar. Amma metafazada, stoplazmada sərbəst halda görmək olur. A bəndi bizim cavabımız. 47-ci sualda bizə deyilir ki, cədvələ əsasən hansı rüşeym və ya rüşeymlərdə iki sinir borusu inkişaf edə bilər? Baxaq. Bax, sinir borusu normalda inkişaf edir bel ektodermasında və buna kömək edən, yəni bu bel ektodermasına dəstək olan bel mezodermasıdır. Bel mezodermasıdır. Bel ektodermasının altındakı mezodermanı bir orqanizmdən çıxarıb, bir embriyondan çıxarıb, başqa bir embriyonun qarın tərəfdəki ektodermanın altına yerləşdirdikdə, həmin o ikinci embriyonda normal hissədə B tərəfdə də sinir borusu yaranır,
ve mezodermanı qarın ektodermanın altına yerləşdirdiyimiz üçün qarın tərəfdə də embrion yaranmış olur. Onun üçün burada da baxırıq ki biz, bax birincidə bel ektodermasının altındakı mezoderma qatı götürülüb, yerinə həmin rüşeymin qarın ektodermasının altındakı mezoderma qatı qoyularsa. Burada ümumiyyətlə sinir borusu yaranmayacaq qəti şəkildə. Çünki hər iki tərəfdə, bel tərəfdə də, qarın tərəfdə də qarın mezoderması olacaq. Ona görə burada qəti şəkildə sinir borusu yaranmır. İkincidə, qarın ektodermasının altındakı mezoderma qatı götürülüb, yerinə başqa rüşeymin bel ektodermasının altındakı mezoderma qatı qoyularsa, bəli, bax burada iki dənə deyək ki, sinir borusu yaranacaq. Özündə, bax bu verilən ikincidə də yəni özündə bel ektoderması rahat bir şəkildə sinir borusu yaradacaq bel tərəfdə. Amma qarın tərəfə də gətirilib bel ektodermasının altındakı mezoderma qatı qoyulanda orada da həmin mezoderma qarın ektodermasına təkan verərək ikinci bir sinir borusunun yaranmasına səbəb olmuş olacaq. Elə məncə belə suallarda bir dənə cavab bu olur. Məncə yalnız 2 olacaq. Yenə də baxaq davamına. Bel və qarın ektoderması altındakı mezoderma qatları tam götürülmüş, sonra bel ektodermasının altından götürülmüş mezoderma qatı həmin rüşeymin qarın ektoderma qatının altına yerləşdirilmişdir. Burada da yalnız qarın hissədə yaranacaq. Bel hissədə mezoderma olmadığına görə orada sinir borusu yaranmayacaq. Onun üçün cavabımız B bəndi olacaq. Davam edirik. Neçənci sualda 48-ci sual. Çoxhüceyrəli orqanizmlərdə qametogenez prosesi ilə bağlı verilmiş fikirlərdən hansı yanlışdır? Çoxalma mərhələsində hüceyrələrdəki xromosomlar iki xromatidli ola bilməz. Niyə ola bilmir ki? Elə qəşəngdə olur ki. Çoxalma mərhələsində mitoz bölünmə baş verir. Bunun profazası var, metafazası var, anafazasının əvvəli var. Yəni burada iki xromatid xromosomlar ola bilir. Elə A variantı burada səhvdir. B bəndində yetişmə mərhələsinə daxil olan hüceyrələrdə xromosomlar iki xromatidli olur. Bəli, doğrudur. Çünki interfazadan çıxıb ora daxil olacaq. Bu doğru bir fikirdir. C bəndində yetişmə mərhələsinin sonunda əmələ gələn hüceyrələr haploid xromosom dəsti olur. Bəli, meyoz bölünmənin sonunda deməli haploid xromosom dəsti hüceyrələr yaranır. Yetişmə zonasında da meyoz bölünmə gedir. D bəndədir ki, böyümə mərhələsində bölünmə prosesi getmir. Doğrudur, interfaz da gedir. Y bəndədir ki, yetişmə mərhələsində hüceyrələr meyoz bölünməyə məruz qalır. Bəli, bu da doğru bir fikirdir. Cavabımız səhv olaraq A bəndi götürüləcək. 49-cu sualda boşluqlara uyğun gələn ifadələri müəyyən edin. Diploid xromosom dəsli çiçəkli bitkinin bir dənə oxuyaq. Nöqtə-nöqtə bir sıra proseslər baş verir. Nəticədə nöqtə-nöqtə haploid və nöqtə-nöqtə diploid xromosom yığılır. Hüceyrələr əmələ gəlir. İndi burada biz nə deyəcəyik? Diploid xromosom yığınlığı çiçəkli bitkinin rüşeym kisəsində 5, rüşeym kisəsində bir sıra proseslər baş verir. Nəticədə 6 ədəd haploid, yəni 3 və 1 ədəd diploid 6 xromosom yığımlı hüceyrə əmələ gəlir. 6 ədəd haploid hüceyrədə bir dənə yumurta hüceyrədir. 5 dənə kənarda qalan maylanmada iştirak eləməyən haploid hüceyrədir. Bir dənə də diploid mərkəzi hüceyrədir.
Ona görə cavabımız B bəndi olacaq. 50-ci sualda mitoz bölünmənin şəkildə göstərilmiş fazasında baş vermir. Bu nədir? Anafaza mərhələsi. Anafaza mərhələsində deyir olmur. Qız xromatidlərin ayrılması olur. Bölünmə vətənlərinin qısalması olur. Hüceyrə qütblərinə bir xromatlı xromosomlar çəkilir, bəli. Xromatid sayı artır, xeyr. Bax, cavabımız budur. Xromosom sayı artır, bəli. Ona görə doğru olanları götürmədik. Xromatid sayı artır, bu fikir səhvdir. Xromatid sayı olduğu kimi qalır. Xromosom sayı 2 dəfə artır. 51-ci sualda verilmiş canlılardan hansılarının yumurta hüceyrəsində yumurta sarısının parçalanması prosesi tam getmir? Quşlarda tam getmir. Rüşeym diski bölünür. Sürünənlərdə tam getmir. Rüşeym diski bölünür. Cavabımız 1 və 4 Y bəndi. 52-ci sualda 2n bərabərli 8 xromosomlu hüceyrə mitoz yolla bölünmüşdür. Bu hüceyrənin bölünməsi zamanı xromosom sayında baş verən dəyişiklik hansı bənddə doğru verilmişdir? Profazada elə xromosom sayı 2n olur 8-ə bərabər. Metafazada xromosom sayı 8-ə bərabər olur. Anafazada 2 dəfə artacaq, 16-ya bərabər olacaq. Telefazada da xromosom sayı 2 dəfə azalacaq, yenə 8-ə bərabər olacaq. Cavabımız C bəndi olaraq götürüləcək. Belə, əzizlərim, qapalı tipli test tapşırıqları ilə bizim işimiz bitdi artıq. Növbəti video izahımızda açıq tipli testlərin izahlarını verəcəyik. Sağ olun, hələlik.